Yanvarın 19-da Milli Şuranın miting keçirmək istəyinə Bakı Şəhər İcra Hakimiyyəti müsbət cavab verib. Şəhər İcra Hakimiyyəti Milli Şuranın mitinglə bağlı müraciətinə baxıb və göstərilən tarixdə saat 15:00-dan 17:00-a kimi aksiyanın keçirilməsinə rəsmi icazə verib. Miting həmişəki kimi Yasamal rayon ərazisindəki məhsul stadionunda keçiriləcək. Mitinglə əlaqədar Əli Kərimli bütün vətəndaşlara səslənib. Milli Şuranın 19 yanvar saat 3-ə təyin elədiyi mitingə Bakı Şəhər İcra Hakimiyyəti razılıq verdi. Artıq, deməli, mitingin keçirilməsində heç bir maniyə yoxdur. Bir neçə günümüz var mitingə hazırlıq üçün və mən buradan bütün vətəndaşlarımıza səslənirəm. Hər kəs bu mitingin təşkilatçısı olsun. Bir neçə nəfər bizim ictimai-siyasi fəallar, o cümlədən 12 gündür ki, hörmətli Tofiq Yaqublu aclıq eləyir və dünən axşamdan artıq o quru aclığa başlayıb. Xədicə İsmail bu gündən aclığa qoşulub. Siyasi məhbus atası Şamil Nəsirli aclıq aksiyasındadır və bir çox başqaları aclıq aksiyasındadır. Hal-hazırda 10 nəfər siyasi məhbus həbsxanalarda aclıq aksiyasındadır və mən bütün bu aclıq eləyən dostların hamısına müraciət eləmək istəyirəm ki, sizin ilkin mərhələdə aclığınız öz nəticəsini verib, artıq meydanlar bizimdir. Azərbaycan hakimiyyəti indiyə qədər bir neçə mitingə yox demişdi. Amma bir neçə gündən sonra Avropa Birliyi parlamentində və bir neçə gündən sonra Aşbada Azərbaycanla bağlı müzakirələr ərəfəsində görünür ki, axıra qədər konfrontasiya yolunu seçə bilmədi və bu bizə əsas verir deyək ki, əgər biz meydanları doldursaq, Mehman Hüseynovu da, bütün siyasi məhbusları da azad eləyə biləcəyik. Niyə də o böyük qalibiyyət prosesi elə 19 yanvar mitingindən başlamasın? Niyə biz 10 minlərlə insan həmin mitingə axışmayaq? Niyə biz 10 minlərlə insan mitingin təşkilatçısı olmayaq? Axı, siz bilirsiniz ki, Free Mehman kampaniyasına, Mehman Hüseynovu azad edin kampaniyasına 150 min nəfərdən artıq insan status, yazı, şərh yazaraq qoşulub. Bilirsiniz bu nə deməkdir? 150 min nəfərdən artıq internet istifadəçisi şəxsən bu kampaniyanın iştirakçısı olub. Mən həmin o kampaniyaya qoşulan adamların hər 5 nəfərindən birini meydanda görmək istəyirəm. 30 min nəfər 19 yanvarda meydanda olacağımız təqdirdə biz Mehman Hüseynovu da, siyasi məhbusları da azad eləyəcəyik. Bir müddətdən sonra isə ölkəmizin qapılarını açacağıq.